İndi Sahil baba ev deyir ki, iş yerləri açılacaqdır. İş yerlərinin açılması necədir? Dostlar, xatırlayırsınız, mən getməmişdən qabaq Dalbada qaz idarəsindən, işıq idarəsindən, Azərsudan və digər yerlərdən məlumatlar vermişdim ki, kütləvi şəkildə ixtisarlar gedir. Bunlar statistik rəqəmi, rəqəm düzəltmək üçün, məsələn 130 min iş yerini düzəltmək üçün 150 minlə yaxın adamı işdən çıxardırlar. Ondan sonra 130 min adamı cuya işlə təmin edirlər. Yerdə qalan 20 mini də hətta zapas kimi saxlayırlar gələn ilə, 2026-cı ilə. Və hesabatı verəndə də utanmadan, qızarmadan hər kəsə deyirlər ki, biz 140 min iş yeri açmışıq və yətə 130 min adamı işlə təmin edəmişik. Bunlara sual verən yoxdur ki, açdığın iş yerində görmələ, hansı iş yerini açırsan, məşğulluq adı altında vətəndaşlara verilən xəstə heyvanları mı iş yeri sayırsan sən? Və yaxud da ixtisası müəllim olan, nə bilim, mühəndis olan, iş tapmayan gəlib bu günlərim gedib sübücəçi işləyən 321 manata. Bu nə bu sən iş yeri deyirsən? Bəyənmə şəhərəsini xahiş edəm Burak. Salam, xaricdə milyonmat yayılıb, məlumat yayılıb ki, ölkəmizdə 5500 nəfər milyarder və milyonçu var. Quba dibada olsa deyirdi ki, bunların sayı 8 mindir. Mən bayaq 10 min dedim. Məncə milyarder ola bilər, o boyda olsun 5 min, 8 min ola bilər. Amma milyonerin sayı çoxdur. 100 minlərdən adam var, milyonerlər. Yəni orada elə bir şey yoxdur. Azərbaycan da milyonçuluq, milyonu toplamaq 5 dəqiqəli şeydir. Bugün icra hakimi qoy, artıq sabah milyonerdir. Bir günə, bir günə. Elman bəy yazır ki, yeni iş yerləri dost mərkəzlərində sübücəsi ilə məşğul olacaq adamlara veriləcək. Vəzifələri də böyüyüb olacaq Ağşəhərin baş sübücəsi. Hansı sənaye müəssisəsi açılacaq? Yəqin Akif Nəsirli Ağşəhərdə BMW şirkəti açacaq. Bizim BMW-yə ehtiyacımız var axı. Bina evlərində yaşayanlar göydən düşüb, həyat evlərində niyə istilik verilmir? Azərbay yazır. Biniyə verdi, qaldı hələ həyat evlərində. Həyat evlərində camaq qırılar soyuqdan. Məmməd bəy yazır. Vüqar bəy, yeni tikilmiş evlərə işıq, qaz, sayğac qoymurlar ki, kupça yoxdur. Amma 1000-2500 manat verəndə qoya bilirlər. İstiliyə görə ümumi sahə götürülür. Əvvəllər yaşayış sahəsinə görə ödəniş edilir. Yəni, təqribən 50% artırıqdır.